Azərbaycanda gələcəyin apteki yaradılır. Bakıda fevralın 24-ü The Ritz-Carlton Hotel'də 250-dən çox əczacı, həkim və diyetoloqun qatıldığı iri həcimli kongres baş tutub. Ölkəmizdə ilk dəfə Orzaq şirkəti tərəfindən təşkil edilmiş kongresdə 360 dərəcə OTC Akademi mövzusu təqdim olunub. Kongresin əsas məqsədi əczacılıq sektorunda modern dəyişmə doğru ciddi adımların atılmasının vacibliyi vurgulanıb. Kongresə Azərbaycan Tibb Universitetinin əczacılıq kimyası kafedrasının müdürü Profesör Tahir Süleymanov tərəfindən start verilib. Orzaq Azərbaycan şirkətinin rəhbəri Alişan Qasımlı Səhiyyə televiziyasına şirkət haqqında məlumat verib. Azərbaycan əczacılıq sektoru böyük bir tarixə malikdir. Amma biz əczacılıq sektorunun daha da müasirləşməsi, modernləşməsi istiqamətində daha ciddi addımların atılmasının önəmini düşünürük və Orzaq olaraq bu addımların atılmasında ciddi tövbə verəcəyimizə inanırıq. Kongresdə Türkiyədən dəvət edilmiş mütəxəssislər çıxış edib. Əczacılıq üzrə təlimçi Mustafa Özarslan Zəhiyyə televiziyasına verdiyi müsahibədə Orzaq Azərbaycanın əczacılıq sektorunun inkişafına verə biləcəyi faydasından bəhs edib. Buraya gəlmə nedenimiz Orzaqsa birlikdə. Orzaq burada olmaq istiyor, çünki sağlıqlı yaşamı, uzun sağlıqlı yaşamı, longevity-yi Azərbaycanında uygulamak istiyoruz. Yani besin takviyeleri, Orzaq'ın ürettiği 150'ye yakın besin takviyesinin en önemli nedeni korumak. Yani sağlığı korumak adına çalışıyoruz. Biz gelen eczacılarımıza teşekkür ederiz. Beklediğimizin üzerinde bir ilgi vardı ve çok iyi sorular aldık. İnşallah burada da Türkiye'deki gelişmeyi, sağlık danışmanlığı gelişmesini eczanelerimizde uyguluyor, göreceğiz. Orzaq şirkətinin Türkiyə bölümünün xarici ticarət müdiri Nəstihan Hotoğlu STV-yə verdiyi müsahibədə Azərbaycanla birlikdə qurulan əməkdaşlığın perspektivlərindən danışıb. Bugün burada 200-dən fazla eczacı və sağlık profesyonellerini Azərbaycanda ağırlıyoruz və bu yüzden gerçekten çok mutlu və gururluyuz. Çünkü Türkiye'de pazar lideri olarak yer alan gıda takviyeleri pazarında, derma kozmetik, medikal cihaz pazarında faaliyet gösteren bir şirketiz. Ve global bir oyuncu olma hedefiyle bundan yaklaşık 10 yıl önce yola çıktık. Bugün geldiğimiz noktada 50'den fazla ülkeye ihracat yapıyoruz ve Azerbaycan'a 5 yıl önce ihracat yapmaya başladık. Ve bu hem kültürel yakınlığımız birbirimize olan hem de tarihi yakınlığımız sebebiyle ihracatımızda ve ticaretimizde bu da yansıdı. Sağlık alanında burada çok güzel projeler yapmaya hedefliyoruz. Türkiye'deki sağlık anlayışı çerçevesinde gelişen eczane projelerimizi burada da 360 derece geleceğin apteki programı adı altında bugün burada düzenliyoruz. Gerçekten katılımdan, sorulardan ve ilgiden dolayı çok memnun ve çok mutluyuz. Azərbaycan Səhiyyə Nazirliyinin mütəxəssisi Şəhla Vəliyeva Səhiyyə televiziyasına verdiyi müsahibədə Orzaq Azərbaycan şirkətinin səhiyyəmiz üçün verə biləcəyi töhfələrindən bəhs edib. Hal-hazırda ölkəmizə qida əlavələrinin idxalı da kəskin artıb. Biz daha çox bazarda digər sifariş əsasında yalnız Azərbaycan üçün hazırlanan məhsullarla nisbətdə öz ölkələrində və ya digər ölkələrdə satışda olan öz keyfiyyətini bazarda sübut etmiş məhsulları daha çox görmək istəyirik və həmin məhsulları daha çox dəstəkləyirik. Bir çox mütəxəssislərin çıxış etdiyi iki hissəli Orzaq 360 dərəcə OTC Akademiya Kongresi şov proqramı ilə başa çatıb.